Hörmətli qonaqlar, bu da İsmayıllılar yolunun Kəndova kəndinin ərazisində Girdiman üstündə olan körpüdür. Belə getsə 3-4 günə yol bağlayar Allahın köməkliyi ilə. Atma aidiyyəti qurumları hara baxır? Baxın. Baxın. Bu Ulu Öndər Heydər Əliyevin qoyduğu körpüdür. Baba düz buradan bizim bağlı vəziyyətdədir bu yol. Bax elə ki beton tumbalar gətiriblər ki, güya bəndin qarşısını almağa. Bax. Hal-hazırda bu dövrün durumu.